Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir alim adı çəkə bilərsiniz. Redaktor az xəbər verir ki, bu sualı yazıcı Kəramət Böyükçöl Müğənni Damla ilə müsahibə zamanı verib. Damla isə sualı cavabsız qoyub çəkilişin dayandırılmasını istəyib. Qeyd edək ki, bir müddət sonra Kəramət Böyükçöl Müğənninin sözü gedən müsahibəni YouTube kanalından sildirdiyini açıqlayıb.